kişi, bir xaric secah elə görüm, xaricləyəcəm yək. Ayının 16-sı. Yox, doğum günü 17-sidir. Bizim çox hörmətli əziz ulu öndərimiz Heydər Əliyev cənablarının adını daşıyan möhtəşəm sarayda, Heydər Əliyev sarayında 16 mart mənim bir günlük tamaşaçılarımla görüşüm olacaq. Bütün xalqımızı, elimizi, obamızı, dəyərli sənətkarlarımızı, muğamsevər xalqımızı, hamını həmin gün Heydər Əliyev adına saraya dəvət eləyirəm. 16-sı mart. 16-sı mart inşallah. Bir görüş, bir konsert, 4 illik həsrətə bir son. Naşının barmağı telə zərbədir. Qoytar kaman ustası çalsın, naşının barmağı telə zərbədir. Nuruna göz yummaq, qəlbi qocalır, diləkdən ayrılmaq bilə zərbədir balayın. Gətirər bağaya, bülbüllər ötəndə dudaq dudağa. Maralıyım, maralı ceyranı itirmək, dağa sonasız yaşamaq gölə zərbədir. Rasim, saxta hörmət bir hörmətdir. Rasim, saxta hörmət bir hörmət deyil, coşub çağlamayan məhəbbət deyil. Söyüdün sınmağı fəlakət deyil, palıd yıxılanda yerə zərbədir balan. Buyur vali, buyur. Thank you.
gəlir üstümə əlim, gündüzün bağrı yaran gecələr. Ay Allah, yenə də gəlir üstümə, gündüzün bağrı yaran gecələr. Elə bil cəllahdır, durub qəstimə, ağlımı huşmu alan gecələr. Mənim əlliyimdən aparıb gedin, ömrümü günümü qoparıb gedin. Yaş üstə yaş qoyub, çaparaq gedin, yaxıb ürəyimi saran gecələr. Gülarəni qüssə bürüyür bugün. Gülarəni qüssə bürüyür bugün. Allah, ömrüm günüm çürüyür bugün. Könlümü tənhalıq bürüyür bugün. Könlümü tənhalıq bürüyür bugün. Üşüdür könlümü, üşüdür könlümü. Boran gecələr, mən hara yazayım, dərdimi hara yazayım. Ömrümdə sevgi payım, alnımda qara yazım, ay, ay can.